بسم الله الرحمن الرحيم ولا تقولوا لمن يقتل في سبيل الله أموات بل أحياء ولكن لا تشعرون. اللهم رسوله Muhammed sallallahu aleyhi ve alihi ve sellem şəhidlik haqqında belə buyurur. Cənnətə daxil olan heç kəs, hətta bütün dünyanın nemətlərin ona verilsə belə, cənnətdən çıxıb bir daha bu dünyaya qayıtmaq istəməz. Yalnız şəhid Allahdan o qədər mükafat görər ki, o mükafatların əvəzini vermək üçün təkrar-təkrar dünyaya qayıdıb, şəhid olmaq arzusunda olar. Allah bütün şəhidlərimizi rəhmət eləsin, ruhları şad olsun. Amin.